Salam, sabahınız xeyir Səmayə. Bəli, BMT-nin iqlim dəyişiklikləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının 3-cü günündəyik və Mavi Zonadayıq hazırda. Burada hansı tədbirlər baş tutacaq? Az sonra sizə bu barədə məlumat verəcəyik. Lakin diqqətinizə bir daha çatdıraq ki, dünən liderlərin sammitinin açılış mərasimi baş tutmuşdu və tədbirdən sonra, axşam saatlarında dövlət başçıları, hökumət nümayəndələri üçün Gülüstan Sarayında ziyafət təşkil olunmuşdu. Açılışda iştirak edən digər nümayəndələr üçün isə Heydər Əliyev mərkəzində ziyafət təşkil olunmuşdu. Gülüstan Sarayında təşkil olunan ziyafətdə Prezident İlham Əliyev və xanımı, birinci xanım Mehriban Əliyeva da iştirak etmişdilər. Mən istəyirəm sizə bugünkü gün üçün COP-un gündəliyinə keçmədən əvvəl bir sıra əsas məsələləri diqqətinizə çatdıraq ki, dünən məhz COP-da qəbul edilən məsələlər sırasında COP29-un irəli sürdüyü itki və zərərlərə cavab fondunun yaradılması təklifidir ki, bu təklif dövlət başçıları və hökumət nümayəndələri tərəfindən qəbul edilib. Bu fond nədən ibarətdir? Bunun missiyası nədən ibarətdir? Çox əla bir təklifdir ki, iqlim dəyişikliklərinin dağıdıcı nəticələrinin təsirinə məruz qalanlara təcili ilk yardım göstərmək məqsədi ilə yaradılsın bu fond və bu fondun həyati əhəmiyyəti, rolu çox böyük olacaqdır. Bu COP29 çərçivəsində qəbul edilən ən vacib mən düşünürəm ki, məsələlərdən biridir və fondun 2025-ci ildə fəaliyyətə başlaması nəzərdə tutulur. Digər bir vacib məsələ isə COP29 çərçivəsində iqlim maliyyəsi mövzusunda yüksək səviyyəli dəyirmi masa təşkil olunmuşdu ki, bu da iqlim dəyişikliklərinin mənfi təsirlərinin və həmçinin də nəticələrinin aradan qaldırılmasının çox tərəfli həll yollarını, həmçinin də Pakistanda, Hindistanda, Bangladeşdə, Nigeriyada, İspaniyada və digər bölgələrdə baş verən ölümcül daşqınlar və bu kimi fəlakətlərin müvafiq həll yollarının tapılması istiqamətində labüd həll yollarının axtarılmasını özündə nəzərdə tutmuşdu. Və mən istəyirəm dünəndən etibarən gələn qonaqlar sırasında kimlərin olduğunu diqqətinizə çatdıraq. Xorvatiya və Yunanistanın baş naziri COP29-da iştirak etmək üçün Azərbaycana yola düşüblər və bugün artıq Azərbaycana səfərə gəliblər və COP29-da onlar da iştirak edəcəkdir. Digər bir vacib məsələlərdən biri isə Qarabağ futbol klubunun irəli sürdüyü təklifdir. Qarabağ futbol klubu COP29 çərçivəsində çox ümumdə bir təklifdə bulunmuşdu ki, məhz iqlim dəyişikliklərinə qarşı mübarizədə birgə alyans yaratsınlar, futbol klubları ilə birlikdə birgə alyans yaratsınlar və nə gözəl ki, BMT bu təklifi, Qarabağın bu təklifini dəstəkləyibdir və buna bağlı tədbir isə noyabrın 16-sında saat 2-də Mavi Zonada, yəni burada Nəsimin zalında tədbir baş tutacaq. Bunun üçün isə dünyanın müxtəlif ölkələrindən olan futbol klubları da məhz burada iştirak edəcəklər. Həmin futbol klubları sırasında Liverpool, Atletico, Udinese və Tottenham kimi dünyanın məşhur futbol klubları da iştirak edəcəklər və onların da Azərbaycana səfəri nəzərdə tutulubdu. Və digər bir maraqlı şəxslərdən biri COP29-da iştirak üçün Ronaldinho, bilirsiniz ki, dünəndən etibarən artıq xəbər saytlarında artıq çıxıb, yəqin ki, görmüşsünüz. Ronaldinho Azərbaycana səfərə gəlib və bugünün gündəliyində nələr var? İstəyirəm onları deyim sizə. Bilirsiniz ki, dünənki açılış mərasimində, yəni liderlərin sammitinin açılış mərasimində bir sıra önəmli məsələlər müzakirə olunaraq təkliflər irəli sürülmüşdü və bugün də həmin yüksək səviyyəli segmentin apardığı müzakirələrin davamı baş tutacaq və həmin açılış bəyanatlarını dinləmək üçün bir sıra plenar iclasların olması nəzərdə tutulur və mən bugünkü tədbirlər proqramına nəzər yetirəndə diqqətimi çəkən tədbirlərdən biri də Türkiyənin 2053-cü ilə də
sıfır karbon qazına gidən yol xəritəsi ilə bağlı olan tədbiridir. Bu tədbirdə nələr müzakirə olunacaq? Bu yol xəritəsi nədən ibarətdir? Təbii ki, biz buradayıq. ATV telekanalı olaraq da buradayıq və bu gün içərisində hansı tədbirlər baş tutacaq? Bilirsiniz ki, dövlət xadimləri və digər tanınmış şəxslərin də COP-a axını davam edir və bu gün onların da görüşü nəzərdə tutulub. Nələr müzakirə olunacaq? Kimlər gələcək? Hansı proseslər baş verəcək? Bilirsiniz ki, ATV telekanalı vasitəsilə siz bunu canlı bağlantılarımız, xüsusi buraxılışlarımız vasitəsilə arda arası kəsilmədən operativ sürətdə və birbaşa izləmə imkanına malik olacaqsınız. Odur ki, gözünüzü ATV-dən ayırmayın. Az sonra sizə yenidən yeni xəbərlərlə bağlanacağıq. Buyurun, Səmaya söz sizə.